Hörmətli izləyicilər, pensiyaların artırılmasını və ya pensiya yaşının endirilməsini istəyirsinizsə, bu videoyu maksimum dərəcədə bəyənib şərh yazın ki, sayımızı bilək. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin bir dəfəlik ödəmə ilə bağlı keçirdiyi mətbuat konferansı davam edir. Sabah AS reporta istinadən xəbər verir ki, nazir bildirib ki, karantin müddəti uzandığı halda bir dəfəlik ödəmə növbəti aylarda da veriləcək. Onun sözlərinə görə, hər ailəyə bir dəfəlik ödəniş bir dəfə həyata keçiriləcək. Babayev qeyd edib ki, əgər ailədə iki nəfər varsa və onlar işləmirsə, onlardan biri işsizliyə görə qeydiyyatdan keçə bilər, onlardan birinə bir dəfəlik ödəniş olunacaq. Bütün ödənişlər nağdsız şəkildə həyata keçiriləcək.